Çox sağ olsun Ağır Cinayətlər Məhkəməsinin sədrinə də, Novruz Kərimov da onun hakimi, Ramilla xanım, Azər müəllim ki, biz zərər çəkənlərin müdafiə elədi. Biz zərər çəkənləri haqqın ədalətinə qərar verdi. Təqsirsiz 3 nəfərin mühakimə eləmədi. Və əsas cinayətkarların tapılmasını yönəltdi. Təzədən cinayət işini geri qaytardı. İndi prokurordan da onu xahiş edirik ki, təzədən cinayət işi tezliklə açılsın. Əsas cinayətkarlar üzə çıxsın və bizim pullarımız tez qayıtsın. İcra hakimiyyətindən pullar tələb edirik. Bu da həmin sərəncamlardır, verdikləri sərəncamlardır. Bu qədər millət 166 ailənin evini yıxıblar bunlardan. Pulları yığıblar. Budur. Nərimanov rayon icra başçısı, Şahmar birinci mavini, hüquq şöbəsinin müdürü, hamı cavabdehdir bu işlərə. Hamısını əl birdilər, hamısı bu sənədlərin düzəlişində əl birdilər. Bizdən külü müqdərdə pulu alıblar. Hara? Nərimanov rayon icra başçısı, onun mavinləri. Bəzi maklerləri salıblar, ortaya millətin önü yıxıblar. Haqqımızı tələb edirik, möhtərəm prezidentimizdən yazıq, bizim balalarımızı güzələyir. Bu prokuraturaya gəlmək istə məqsəd, baş prokurorla görüşmək. Şəxsən mənə 2016-cı ilin 11-ci ayında bir günə 2 dənə sərəncam verilmişdi. Bunu şəxsən mənim rəisim olan Natiq Məmmədov mənə vermişdi. ABD qədər bir, düzün şey. ABD-dən sonra isə bir dənə sərəncam vermişdi. Mənə 50 min ziyan vurmuşdu. Bu günləri mənə dəymiş ziyanı, yəni şəxsən mən aldı o verdiyim pulu bu sərəncamlara vermişəm, aldanaraq. Mən də bu verdiyim pulu Nərimanov rayon icra hakimiyyətinin başçısı Abdin Fərzəliyevdən, onun mavini Şahmar İbadovdan, onun hüquq şöbəsi müdürü Firdosidən istəyirəm. Bilirsiniz xanım, əsasən biz indi prezidentimizin cəm qəbuluna gəlmişdik. Düşdük qəbula, oradan da bura gəldik. Biz prezidentimizə minnətdarıq ki, vaxtında qərar verdi, məhkəmənin işinə heç kim müdaxilə eləyə bilmir artıq. Ona görə də biz indi istəyirik ki, bizim yenidən işimizə baxılsın və bizə vurulan ziyan ödənilsin. Süründürməsinə yol verilməsin. Hə, tezliklə bizə vurulan ziyan ödənilsin. Ona görə ki, yəni apellyasiya göndərib yalandan 6 ay uzatmasınlar vaxtları. Vaxtında verilən qərardır, sağ olsun. Hakimlər ki, vaxtında qərar verdilər, zərər çəkənlər. Haqqın ədalətinə, qanunlu qərarları verdilər. Ona görə prezidentin axırıncı islahatlarına, məhkəmə haqqında verdiyi islahatlara görə də öz təşəkkürümüzü bildiririk. Biz inanırıq prezidentimizə, onun xanımına. Biz bilirik ki, bu işə obyektiv baxılacaq. Və bizim haqqımız... Xahiş edirik, bizim işimizə yaxşı baxılsın. Nə qədər pul vermişdi? 50 min. 50 min. Bir sərəncama 50 min alıblar, bir sərəncama 30 min alıblar. İki fərqli sərəncamdır. Onlardan xahiş edirik, bizim işə yaxşı baxılsın. Və bilsinlər ki, Abidin Fərzəliyevdə, Şahmarı da, Firdovsiz də hər biri bilsin ki, bu yolda öldü var, döndü yoxdur. Onlardan pulumuzu almayana qədər biz bu yoldan əl çəkməyəcəyik. Onlar özünə sərf edən maklerləri yığdı ətrafına, onunla da əhalinin pulunu aldılar, mənimsədilər. Əsli cinayətkarlar qaldı. Yersiz elə belə əli olmayan adamları attılar ortaya. İl yarımdır məhkəmə getdi. Bunların da hamısı prokurorluğun sifariş işləri idi. Bizə göstərdi ki, günahkarlar İcra hakimidir, onun mavinidir, hüquqşünasıdır. Biz indi yalnız icra hakimindən pulumuzun tezliklə geri qayıtmasını istəyirik. Cəmaat kirayə qalır, zülüm çəkir. Valla kirayə pulunu ödəyə bilmirik. Əziyyət çəkirik, uşaqlarımız qalıb küçələrdə. Bunlar cavab verməlidir, çıxıb cavab verməlidir bizə. Öləcəyik, amma bu yolda dönməyəcək, onu da bilsinlər. Allah prezidentimizə kömək olsun ki, o da bizim bu işin öhdəsindən tezliklə gəlsin. Abidin Fərzəliyevdən, Firdosu Məmmədovdan. İstihatların prokurorluğu da aparması. Şahmar İbadovdan. Qasim Quluyevdən. Bakı Şəhər İcra Hakimiyyətində mənzil işləri tutur. İşi uzatmasınlar. Faktiki cinayətkarları tutmasınlar səri ki, yəni bizim pullarımız tez qalsın. İşi uzatmanın mənası yoxdur. Hər şey göz qabağında. Məhkəmə istintaqında hər şey agah oldu.
Hamısı Şamay Madov nədir? Şamay Madov nədir deyə məhkəmədə? Şamay Madov nədir? Dedi ki, mənim qolum harda vardı? Yoxdur. Abidin Fərzəliyev qol çəkib, bir də Firdevsi qol çəkib. Mənim qolum yoxdur. Özləri bilərlər. Qasım dedi ki, onlar yazıb icra hakimlər məhkəmə. Mən hardan bilim? Bunları araşdırmadılar prokuratura. Heç nə araşdırmırlar. İl yarımdır biz küçələrdə qalmışıq. Gedirik, gəlirik, gedirik, gəlirik, bir şey yoxdur. Sağ olsun yenə məhkəmə sizinlə islahatlar baş verib. Ona görə prezidentə təşəkkür edirik. Prokuraturada da islahatlar baş versəniz daha yaxşı olardı. Yəni bizim işə düzgün qiymət verərdilər. Sağ olsun, var olsun Nəvruz bəyli. Qərar verdi. Nəvruz Kərimov cənablar. Sağ olun.